Dəyərli izləyicilərimiz, verilişimiz öz axarı ilə davam edir. Azərbaycanın xalq artisti, səhnəmizin parlaq ulduzu Röyə Ayxan yanvar ayının 27-si, 28-i və 29-u Bakı Kongres Mərkəzində mühtəşəm konsert proqramı ilə çıxış edəcək. Konsertdən əvvəl ulduz bütün media işçilərini ətrafına yığıb, onların bütün suallarını bir-bir cavablandırdı. Baxın, görün Röyə Ayxan Space Magazin mikrofonuna nələr danışdı, nələr. Gəlin, bərabər izləyək. Səhnəmizin ulduzu Röyə Ayxan. O, hansı suallarımızı cavablandırdı? Xalq artistinin özəl açıqlamaları yalnız Space Magazində diqqət ekrana. Dəli kimi tanısın məni hamı, təki rahat olsun qoyu canım. Qoy bir ömür tənha qalım, təki pozulmasın əhvalım. Hərkəsi xoş görmək. Ən baxılan magazin verilişi olan Space Magazinin bu dəfəki müsahibi səhnəmizin parlaq ulduzu Röyə Ayxandır. Müğənni düz 3 il fasilədən sonra yanvar ayının 27-si, 28-i və 29-u Bakı Kongres Mərkəzində keçiriləcək mühtəşəm konsertindən əvvəl bütün media işçilərini bir araya toplayıb onlarla görüş keçirdi. Röyə hər zaman olduğu kimi bu dəfə də pozitiv idi. Ay, mən sizi gördüm, çox sevindim. Elə bu məqamdan istifadə edərək onunla həm söhbət olduq. İlk olaraq Space televiziyasına olan sevgisindən danışdı. Mənim üçün ən əziz kanaldır, çünki mənim ilk bütün çıxışlarımda məni dəstəkləyən hər həftədə 7 günün 5 gününü mən ya kanaldaydım, ya da radiodaydım yəni. Oranın xalq artistiydim. O, hətta Space televiziyası üçün darıxdığını da dilə gətirdi. Mən bir Röyə kimi Space üçün arada darıxıram da çox sevindim ki, bizim əzizimiz də oradadır bugün. Təşəkkür edirik xoş sözlərə görə. Elə biz də səni sən olduğun üçün çox sevirik. Yandırıb yaxan, qəlbi otlayan, coşub çağlayan Röyəyəm. Çiçək tək açan, günəş tək saçan, sevgidən uçan Röyəyəm. Mahnılarım bir-birindən fərqlidir. Amma bir mahnım var ki, oradakı sözlə bağlı sənə bir sualımız var. Ən gözəl o gün. O, hansı gün idi? Ən gözəl o gün. Məncə, ən gözəl o gün... Bilmirəm. Mənim üçün hər gün gözəldir. Deyəcəm oğlum, o da gözəldir. Deyəcəm ilk dəfə Vagif Gərazadə ilə tanış olduğum gün. Əlbəttə, o da gözəldir. Mən belə maraqladım ama hər günüm mənim gözəldir. Belə cavab verim. Hər günüm gözəldir yəni. Sevirəm. Ay, Röyə, nə vaxt baxırıq, dəbdəbəli bağ evinə məşhurları dəvət edirsən. Çox maraqlıdır. Qapın hamının üzünə açıqdır, yoxsa ürəyin kimi istəyir dəvət edirsən? Əlbəttə ki, çox məşhurlar olmayıb. Biz tez-tez kimdən görüşürüz, əlbəttə onlardır. Və mən çağırmıram, bunu da deyimsə. Çünki biz başqa restorana getmirik. Getsək, o da telefon olacaq, kimsə çəkəcək, özümüz əylənirik. İşığına qədər, aparaturasına qədər etmişəm. Yəni, mətbəx nə qədər var, hansı mətbəx istəyirsəm, aşpazımız var. Ona görə də mən gedim harasa, gedim içdim, sonra şofer mənə evə gətirsin. Ya da o, nə biləm, evimdə ağırlamaq, türklər demişkən, bu daha da mənim keyfimi açır. Çünki hamı gedir, mən gedirəm yuxarı yatmağa. O egoistikdir biraz da. Sonuncu
Vaxt gəldi çatdı, baş tutacaq konsertinə. Hər zaman öz layihələrinə məsuliyyətli yanaşırsan. Çox maraqlıdır. Konsertdən əvvəl o həyəcanı dəf etmək üçün hər hansı bir meditasiya ilə məşğul olursan sualını elə ünvanlamışdıq ki, görün bizə hansı cavabı verdi. Bir dənə sizə söz deyim, hər gün dostlarımı yığıram. Maraqlıdır. Konsertinə xüsusi dəvət edəcəyin kimlərsə olacaqmı? Mən çoxdan da artıq belə şeylər eləmirəm və məndən də incimirlər. O 2005-də, 2006-da qaldı. Bitdi. Yəni. Bəli, mən düşünürəm ki, 2000-ür...